Ermənistanın Tavuş bölgəsindəki Qaranlıq Dərə kəndində partlayış baş verib. Mütbuat az xəbər verir ki, bu barədə Ermənistanın Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Məlumata görə, hadisə yanacaq doldurma məntəqəsində baş verib. Fəsadlar barədə məlumat yoxdur. Hadisənin səbəbləri araşdırılır. Allah düşmənlərimizi məhv etsin. Kəlbəcər istiqamətində təxribat törədən qrupun tərkibində olan erməni hərbiçi yaralanıb. Yeni Avaz.com xəbər verir ki, bu barədə Ermənistanın Müdafiə Nazirliyi məlumat yayıb. Ermənistan atəşkəsə riayət olunması haqqında razılaşmanı yenidən kobud sürətdə pozub. Bu barədə Yeni Avaz.com Müdafiə Nazirliyindən məlumat verilib. İyulun 29-u saat 02:45-dən 03:40-adək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorca kəndi istiqamətində yerləşən mövqelərdən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəyli kəndi istiqamətindəki mövqelərini avtomat və qumbaratanlardan atəşə tutub. Mövqelərimiz tərəfə 10-12 ədəd bir əl qumbarası da atılıb. Qarşı tərəf cavab atəşi ilə susdurulub. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.